İyulun 2-sində Azərbaycan polisinin yaranmasının 105. il dönümü qeyd edilir. Qurum 1918-1920-ci illərdə ilk müstəqil dövlətimizin fəaliyyətinin təhlükəsizliyinin təmin edilməsində əlahiddə rol oynayıb. Onlar 1-ci Qarabağ müharibəsində də daim ön cəbhədə olublar. 1700-ə yaxın polis əməkdaşı şəhidlik zirvəsinə ucalıb. 44 günlük vətən müharibəsində də daxili qoşunların 66 əməkdaşı şəhid olub. 346 hərbi qulluqçu isə yaralanıb. Daxili qoşunların əməkdaşlarından 1690 nəfər Prezident İlham Əliyevin imzaladığı sərəncamlarla orden və medallara, o cümlədən 4 nəfər vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Qeyd edək ki, ötən il Daxili İşlər Nazirliyi və Prokurorluq üzrə qeydə alınmış cinayətlərin 89,7% açılıb. Ağır və xüsusilə ağır cinayətlərin 85,3% Şəxsiyyət əleyhinə qanun pozuntularından 98,2% açılıb. Statistik göstəricilərə görə Azərbaycan polisi peşəkarlığına görə nəinki regionun, o cümlədən bir sıra aparıcı Avropa ölkələrinin təhlükəsizlik orqanlarını üstələyir. Belə ki, ölkəmizin kriminal indeksi Litva, İspanya, Macaristan kimi Avropa İttifaqı ölkələrindən daha aşağıdır.